Oktyabrın 18-də Azərbaycan Milli Elmlər Akademiyasının İctimai Elmlər Bölməsinin Elmi Şurasının növbəti iclası keçirilib. İclasda Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti vəzifəsini icra edən İctimai Elmlər Bölməsinin Elmi Şurasının sədri akademik Gövhər Baxşəliyev açaraq tədbirin gündəliyini iştirakçıların diqqətinə çatdırıb. Akademik Gövhər Baxşəliyev iclasda fəlsəfə üzrə fəlsəfə doktoru Elnur Mustafayevin Şuşanın yazılı abidələri mövzusunda məruzəsinin dinlənəcəyini bildirib və vurğulayıb ki, bugün işğaldan azad olmuş bölgələrimizdə epigrafik abidələrin öyrənilməsi çox ciddi və aktual məsələdir. İclasda AMEA-nın İctimai Elmlər Bölməsi üzrə 2024-cü tədris ili üçün fəlsəfə və elmlər doktoru üzrə dizertantura və doktoranturaya qəbulun nəticələri müzakirə olunub. Akademik Gövhər Baxşəliyev bölmə üzrə elmi tədqiqat müəssisələrində keçirilən qəbulun nəticələrini açıqlayıb. Sonra doktorant və dizertantların mövzuları elmi rəhbərləri müzakirə edilərək AMEA-nın rəyasət heyəti qarşısında vəsatət qaldırılıb. Sonra 2025-ci il üçün doktorantura və dizertanturaya qəbul planına dair təkliflər müzakirə edilib və AMEA-nın rəyasət heyəti qarşısında vəsatət qaldırılıb. Daha sonra akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun Din və İctimai Fikir şöbəsinin müdiri, fəlsəfə üzrə fəlsəfə doktoru Elnur Mustafayevin Şuşanın yazılı abidələri mövzusunda məruzəsi dinlənilib. Məruzə Şuşa şəhərində inşa edilmiş tarixi abidələrə aid inşaat kitabələri və yazılardakı şəhərdə mövcud olan elmi mədəni mühitlə bağlı mövzuları əhatə edib. Elnur Mustafayev 2022 il iyun-iyul aylarında elmi tədqiqat məqsədi ilə Şuşa şəhərinə ziyarət edərkən aşkarladığı epigrafik abidələrdə bu dəhşətli cinayətlərin əks olunduğunu müəyyən edib. Məruzə dinlənildikdən sonra mövzu ətrafında müzakirələr aparılıb. Sonra AMEA-nın Arxeologiya və Antropologiya İnstitutunun 550502 arxeologiya ixtisasından fəlsəfə doktor istiqaməti üzrə 2 il əyani doktorantı Sədaqət Məmmədlinin elmi rəhbəri tarix elmləri doktoru Şahin Fərzəliyevin vəfatı ilə əlaqədar akademik Nərgiz Axundova ilə əvəz olunması haqqında, eləcə də akademik Baxşəliyeva Gövhər Baxşəli qızının 70, AMEA-nın müxbir üzvü Məsumə Məlikovanın isə 95 illik yubileyləri haqqında qərarlar qəbul edib. Filologiya elmlər doktoru professor Mehdi Kazımov 70 illik yubiley ilə əlaqədar AMEA-nın İctimai Elmlər Bölməsinin fəxri fərmanı ilə təltif olunub. Sonda akademik Gövhər Baxşəliyev bir sıra məsələlərlə əlaqədar müəssisələrin rəhbərlərinə tapşırıq və tövsiyələrini verib. Leyli Namiq qızı Fəridə Şumov, Vaqif Vahabzadə, İLM TV.